Ki özündən qaçsın Allaha tərəf. O da qoynunu açsın. Bizdən bir şey tələb olunur. Özündən çıx, qaç mənə tərəf, mənim qoynuma. Mən də qucağıma açım, səni bağrıma basım. İlahi və Rəbbim, doğrudan sən dediyin kimisən. Necə demisən rəhimli, sən elə deyilən kimisən. Yox, yox Allahım. Səni dillər tərif eləyir, amma dillər acizdir. Sən deyilənlərdən daha üstünsən. Biz səni yaxşı tanımamışıq. Deyir ki, Allah deyir, günah eləyirsən, amma tövbə eləmirsən. Günah eləyirsən, amma bağışlanmaq istəmirsən. Niyə gəlmirsən bağışlayım? Eləmisən, eləmisən. Niyə gəlmirsən, üzr istəmirsən? Mən də deyirəm sizin adınızdan Allaha ki, Allah gəlmişik biz. Biz gəlmişik. Ay mənim Allahım. İzzəti və cəlalik, və izzəti və cəlalik. And olsun sənin izzəti və cəlalıva. Lə in tələbtəni bizunubi.